Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler dolokatorundan 7 aprel saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, buludlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.